Parlamentdə olan müxalifət düşünür ki, sən orada məni tənqid edirsən ki, burada müxalifət yoxdur. Sən burada olsaydın nə edərdin? Sən burada olsaydın nələrə imza ata bilərdin? Sən burada olsaydın tənqid etdiyin qanunu necə dəyişəcəkdin bir səsinlə? Aha. İki səsinlə, üç səsinlə. Sən burada fərqli məndən nə danışacaqdın ki, səndən qorxub başqa cür qərar qəbul edəcəkdilər? Sən burada necə danışacaqdın ki, hakimiyyət hakimiyyətini gətirib özü deyəcəkdi ki, alın prezident aparatını da sizə veririk, parlamenti də, vabşi biz gedirik, siz indi hakimiyyət. Onlar nə danışacaqdı ki, nazirlər gəlib onların qəbuluna yazılacaqdı? Onlar orada nə danışıb, nə deyəcəkdilər, nə giyinib, nə yiyib, nə içəcəkdilər? Tribunadan nə cür danışacaqdılar? Səs necə seçəcəkdilər ki, bütün məmurlar hamısı deyəcəkdi ki, sizin qaldırdığınız problemləri həll etdik və növbənizə yazılar, sizin qəbulunuza yazılar, üzr istəyəcəkdilər sizdən. Siz orada oturub Qarabağı necə həll edəcəkdiniz? Siz parlamentdə oturub Rus müharibə bəramlılarını oradan necə çıxarıb Moskviyə göndərəcəkdiniz? Siz orada olan erməni qoşunlarını nə edib oradan çıxaracaqdınız? Siz Paşinyanı necə yerində oturacaqdınız? Siz Ermənistana necə məcbur edib delimitasiya və demarkasiya etdirəcəkdiniz? Siz necə Rusiya ilə Ukraynayanı müdafiə edib Rusiyaya burada müharibə elan edəcəkdiniz? Bu cür, və onların bu cür hərəkətlərinə baxıb sadəcə biz gülürük. Və mən, amma mən əminəm ki, onların bir çoxu bilir ki, onlar yalan danışır, pafos deyir.